Gecə xəlvətcə sevgili yar gəlmiş idi. Üzü aydın da gözəl nazlı nigar gəlmiş idi. Onu törtmüşdü ay baba, yaş axırdı al yanağına. Onu düşmən mə qovu, körünə baba gəlmiş idi. Bu dağlar ulu dağlar, çeşməli solu dağlar. Burada bir qərib ölüb, gök kişilər bulut ağlar. Dağlar marala qaldı, otlar sarala qaldı. Yaşıl çəmənlər, sərin bulaqlar, o da marala qaldı. Əziyən vətən yaxşı, qeyməkə kətən yaxşı, gəzməyə qərib yerlər.